Salam, hörmətli Qanaz əzizləri. Mənim simətimə sazıq qəsəbəsində mərkəz yolun çox yaxın 2 mərtəbəli evimizə tanış edə görəm hörmətli Qanaz əzizlər. Burada sol tərəfdə gördüyünüz Şişoçki, sağda Qaz Şoçkinəcin var. Avtobus da buradan bax gördünüz, bax bu qara maşının arxasından avtobus xətti çıxır. Mərkəz yolun çox yaxınında, hətta artıq yaxınlığında məktəb, neçə və digər ə, yaşamaq üçün lazım olan obyektlər, ofislər mövcuddur. Bir damənəs evimizin dönüş fasadını görürsünüz. Bax, belə bir görünüş fasadında deyə bilərik. 2 mərtəbələndir. Həyatın rahatlığına göründüyünüz kimi rahatlıq, maşın daxil olur. Burada həyətimlə uyğun olaraq əlavə su xətti var burada və burada ağac köləkmə üçün əlavə xətti var, yerləri var. Evin üstü, eee, kaban sikl tarsovqayla döşənmə dörməti kanalizasiyası, bir daha mən sizə həyət yanı sahəsini göstərdim. Padvald dörməti kanalizasiyamız tam yaşayış olan bir yerdir təzil olaraq evimiz satışa çıxıb çox sərfəli bir qiymətə və real ağzından söz üçün ki, gözəl endirim olacaq. Bir də mən sizə fasad görünüşünü göstərdim və daxil olan evimizin içini. Bütün kommunikasiya xətləri tam qaydasındadır. Qaz, su, işıq mərkəzi qaz sistemi. İnternet xəttinə kimi var, optik internetdir. Burada sağda isə kombi sisteminin yeridir. Qaz na kimi kombi sistem çəkilib, elektrik xətti budur, hər şey tam qaydasındadır. Burada isə evə giriş avtomatları da və yəni əlavə olaraq burada elektrik xətləri var. Evimiz hardasa 5 dar kürsüdə də hörmət kanalzərlərimiz. Burdan da gördüyünüz kimi qəsr binaları görsəniz, qəsr binanın arxasında yerləşir evimiz. Evimizə yaşayış çox az müddətli olub, onu xatırladım söhbet kanalı ilə zəərimiz. Burda gördüyünüz ki, optik internetdir burda, sürətli internetdir. Evimiz 4 otaqdan ibarətdir. Kanalımıza abunə olmağı bir də bə, bəyənmə unutmayın. Yeni satışa çıxan evlərlənin birinci növbədə siz tanış ola bilərsiz. İnşallah evə olan insanlar belə gözəl Allah talı evlərlə qismət etsin. Burda isə TV kimi yoxub, tibistin də yoxub burda. Burda elektrik xətti, TV burda mövcuddur. Mərtəbə arası manat betondur. Burda isə komb sisteminin yer dörməti kanalını nəzərimiz. O nöqtə olduqca genişdir, gördüyünüz kimi. Ümumiyyətlə evin tikilişi 4 dövrəmə qoşa daşla tikilib, hörməti kanalını nəzərimiz. Və solda isə burda mətbəxdir. Mətbəx də yetərincə genişdir. Mətbəxmə əvvəldən səbəb burda toz tozluqdan xaric etmə ola, hörmətli qonağlarımız. Hem bizim pəncərələr qabaqlar açıqdır, löşətqalıdır, hörmətli qonağız əzərimiz. Pəncərələr birinci mərtəbə və ikinci mərtəbə hamsi löşətqalıdır. Hamam axıq fərləndəki burda hörmətli qonağız əzərimiz. Ondan sonra görsənəsəm. Burası salon ozdır belə bir salon üzrə hörmət qanazlıqazəyimiz. Xatırladım ki, 4 otaqdan ibarətdir. Burası beləkan altında qladovkasıdır. İndi isə baxırıq ikinci mərtəbəsinə. İkinci mərtəbəni təqdim edəyəm. Evimizin qiyməti hörmət qanazlıqazəyimiz 85.000 manata satışa çıxıb. Real alıcılara sözsüz ki, gözəl endirib olmacaq hörmət qanazlıqazəyimiz. İkinci mərtəbə isə bir yataq otağıdır, ikinci yataq otağı və üçüncü yataq otağıdır. Birinci növbədə mən Gecən şey, məxarıq axamda. Avtomobilini göstədim sizə. Hər tərəf otel olduğu üçün genişdir. Burada isə gördüyünüz kimi bax məsciddir. E, Masazlı məsciddir. Avtobus xətt e, marşrut xəttindən maksimal dərəcədə 20-30 metr məsafəsi var. Mərkəz yolu çox yaxındır, hörmət qanazlarımız. Burası isə ikinci mərtəbə olan sanuzelidir. Buraya da məlumat verdim. Gördünüz ki, bütün salon Zenit havalanma fərqi qoyulub. Burası ikinci mərtəbədə yerləşən ən geniş otaqlandan biridir. Birinci mərtəbədə qonaq otağı boydadır, ikinci mərtəbədə yataq otağıdır. Mərtəbələrisi manat betonda bir daha xatırladım isə. Burada da üç tərəf pəncərədir. Sol, qabağı və sağda pəncərə mövcuddur. Və burdan da nəsir göstərdim. Bax, gördüyünüz bax o asfalt yoldan e, birbaşa marşrut xətti işləyir. Burada da yenə də əlavə olaraq elektrik xətti, TV çəkilib burada həmdxanalarlarımız. Qapadı, qəşən qapılardı maşın kraskası ilə özlənmə qapılardı. Və sonuncu yataq otağını göstərdim. Uşaqlar üçün nəzarət durmuş yataq otağıdır. Evimiz çox səliqə ilə saxlanılıb, hətta natıq. Burdan balkonuma mən çıxıb danışdım. Balkonunda rəjotqası var, gördüyünüz kimi. Bir də həyət yanı sahəsini göstərdim isə, bax belə bir həyət yanı sahəsi var və marşrut xəttimizə bax sol tərəfdən keçir. Evin e, 4 dövrəmə e, qoşa daşla, taçovda evusiya və qabançıq üzləmədir. Bir də xatırladım ki, evin önüdir. 85.000 manata satışa çıxdırıb real alıcılar sözsüz ki, endirim alınacaq. Sənədləri qaydasındadır. Birbaşa notarial qaydasında al-satqıdır. Ətraflı məlumat üçün zəh bura bilərsiniz. Kanalımıza abunə olmağı video bənim unutmayın ki, yeni satışa çıxan mənim birinci növbədə siz tanış ola bilərsiz. Satışda isə ucuz və bahalı evlər mövcuddur. Kreditlə də əldə edə biləcəyiniz evlər də mümkündür ki, zəmanət tikdirə bilərsiniz.